Salam, xoş gördük hər birinizi, dəyərli Facebook izləyicilərimiz. Qida Təhlükəsizliyi Agentliyinin Təhlükəsizliyi Online Verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Əvvəlcədən də elan etdiyimiz kimi bugün olduqca aktual bir mövzunu müzakirə edəcəyik. Stüdyomuzun qonağı Agentliyin Hüquq, Kadr və İcraiyyə Nəzarət Şöbəsinin müdiri Əli Nəbiyevdir. Xoş gördük Əli müəllim. Salam Rəşidan, xoş gördük. Biz bugün Əli müəllimlə birlikdə qida təhlükəsizliyi haqqında qanun layihəsində hansı yenilikler özünü əks etdirib onları müzakirə edəcəyik. Əziz izləyicilərimiz, sizləri müzakirəmizdə aktiv iştirakə dəvət edirik. Mövzu ilə bağlı suallarınızı rəy bölməsində qeyd edə bilərsiniz. Eyni zamanda canlı yayımımızın daha çox şəxsə çatması üçün Facebook profil vasitəsilə yayımımızı paylaşa bilərsiniz. Qarşıdakı dəqiqələrdə sizdən də gələn suallarla birlikdə Əli müəllimlə bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq. Əli müəllim, biz bilirik ki, qida təhlükəsizliyi ilə bağlı məsələlər bu günə qədər müxtəlif qanunvericilik aktları ilə tənzimlənib. Yeni qanun layihəsinin hazırlanması hansı zərurətdən meydana gəldi və bu qanun layihəsi hazırlanarkən hansı təcrübələrdən istifadə olundu? Təşəkkür edirəm Rəşid xanım. Çox gözəl vurğuladınız ki, bu günə qədər ölkəmizdə qida təhlükəsizliyi sisteminin qurulması istiqamətində böyük tədbirlər görmüş, böyük işlər tamamlanmışdır. Eyni zamanda qanunvericilik bazası da kifayət qədər zəngin idi. Xüsusi olaraq vurğulamaq istəyirəm ki, agentlik yaranan dövrdən bu günə qədər müəyyən işlər görülmüş, laboratoriyanın qurulması istiqamətində, kadr potensialının inkişaf edilməsi istiqamətində və sözsüz ki, o əsnada da Cənab Prezident tərəfindən dövlət proqramı qəbul edilmişdir, qida təhlükəsizliyi təmin edilməsi ilə bağlı 19-25-ci illəri əhatə edəcək bir proqramdır. Həmin proqram çərçivəsində dedik ki, bu sadaların bütün tədbirlər görülmüş və eyni zamanda proqramda yeni qida təhlükəsizliyi haqqında qanunun hazırlanması tapşırığı da verilmişdir. Həmin qanunun hazırlanması ilə bağlı tapşırıq nəyə görə verilmişdir, məqsəd nə idi? Sözsüz ki, hər gün inkişaf edən dünyanın tələblərinə uyğunlaşmaq, beynəlxalq təcrübəni əsas götürmək və bununla da həm xarici ticarət əlaqələrini inkişaf etdirmək, qida təhlükəsizliyinin ölkəmizdə tam olaraq dünya təcrübəsinə qabaqlı beynəlxalq təcrübəyə uyğunlaşdırmaq məqsədidir. Təşəkkür edirəm Əli müəllim, sizə qeyd etdiyiniz kimi həqiqətən qida təhlükəsizliyi ümumiyyətlə bütün hər tərəflə əhatə olunmalı bir məsələdir və həm beynəlxalq təcrübədə biz bunu görürük, həm ölkəmizdə görürük ki, daim yenilənən bir sahədir. Biz qanun layihəsində diqqət etdikdə görürük ki, qida məhsulları ilə yanaşı, yem məhsulları, eyni zamanda qida ilə təmasda olan material və məmulatlar da artıq qida təhlükəsizliyi nəzarət sisteminə daxil ediləcək. Ümumiyyətlə, qanunun tətbiq sahəsi hansılardır? Tam düzgün vurğulayırsınız yem məhsulları ilə bağlı. Mən ümumilikdə qanun tətbiq dairəsi barədə məlumat verim. Qanun tətbiq dairəsində qida və yem məhsulları və onlarla əlaqəli bütün proses və mərhələlər aid edilmişdir. Eyni zamanda qida məhsulları ilə təmasda olan material və məmulatlar və onların istehsalı və emalı prosedurları da qanunun tətbiq dairəsində aid edilmişdir. Proses və mərhələlər dedikdə, burada ilkin istehsal, emal, dövriyə, utilizasiya və məhv etmə mərhələləri aiddir. Xüsusi olaraq vurğulayım ki, bu qanunda yeniliklərdən biri də ondan ibarətdir ki, dövriyə mərhələsi dedikdə biz yalnız topda və pərakəndə satış mərhələsini nəzərdə tuturuq. Eyni zamanda istənilən formada qida məhsullarının, yem məhsullarının ötürülməsi, bura komersiya və qeyri-komersiya məqsədli ötürülmələr və barterlər də aiddir. Bununla da biz qida təhlükəsizliyinin bütün zəncir boyu təmin edilməsinə nail ola biləcək. O ki, qaldı yem məhsullarının bu sual çox verilir əslində bizə. Həm mətbuat vasitəsi ilə, həm sorğular da daxil olur ki, yem məhsulları hansı səbəbdən qida təhlükəsizliyi qanun predmetinə aid edilmişdir. Bunun da çox aydın və sadə bir cavabı var ki, yəni, sözsüz ki, siz deyir ki, bizim qida rasionumuzun böyük bir hissəsi heyvan mənşəli qida məhsullarıdır. Və heyvan mənşəli qida məhsulunun da təhlükəsizliyi bilavasitə onu əldə etdiyimiz heyvanın təhlükəsizliyinə bağlıdır. Heyvanın da təhlükəsizliyi o təhlükəsinin ilkin amillərindən biri həmin heyvanın yemlənməsi ilə bağlıdır. Yəni, heyvan sağlam yemlə yemlənsə, özü də sağlam olacaq sözsüz ki və nəticədə biz həmin heyvandan əldə etdiyimiz qida məhsulları da sağlam olacaq. Qida məhsullarına təmasda olan material və məmulatlara gəldikdə isə bildirim ki, bunun da xüsusi önəmi var qida təhlükəsizliyi üçün. Bildiyiniz kimi, məsələn, qablaşdırma materiallarıdır və yaxud da ki, istehsalda, emalda qida məhsulları təmasda olan bir material və məmulatda həmin təmas zamanı müəyyən bir maddələrin miqrasiyası baş verir və bu maddələrin özlərinin təhlükəsiz olması yekunda məhsulun təhlükəsiz olmasına səbəb olur ki, yəni təhlükəli maddənin təmas zamanı qida məhsuluna miqrasiyası nəticəsində biz
belə deyək də, bir təhlükəli məhsul əldə etmiş olur. Bunun qarşısını almaq üçün də o məhsulların da məhz qida təhlükəsizliyi məqsədləri baxımından nəzarəti bu qanun tətbiq dairəsində alınır. Aydın Dəli müəllim, sizin də qeyd etdiyiniz kimi tarladan süfrəyə artıq qida təhlükəsizliyinin təmin olunması istiqamətində müəyyən addımların atılmasına, daha da təkmilləşdirilməsinə imkan verəcək. Biz qanunla tanış olduğumuzda görürük ki, nəzarət və tənzimləmə artıq yeni elmi yanaşmalara və risk əsaslı yanaşmalara söykənəcək. Ümumiyyətlə, bu məsələlər qanunda öz əksini necə tapıb? Mən bildirim ilk növbədə ki, ümumiyyətlə risk əsaslı yanaşma qanunun bütün demək olar ki, maddələri ilə əhatə olunub. Nəyə görə? Yəni, hər bir tənzimləmə, hər bir qanundakı yanaşma risk əsaslı elmi yanaşmanı tələb edir. Götürən nümunə olaraq, məsələn, məhsulların qeydiyyatı var bu qanunda, subyektlərin, obyektlərin qeydiyyatı var, məhsulların idxal məsələləri tənzimlənir bu qanunda. Hər birində biz risk əsaslı yanaşmanı görə bilərik. Məsələn, qeydiyyat məsələsinə toxunsaq, deyək ki, obyektlərin və subyektlərin qeydiyyatı və təsdiqi məsələləri tənzimlənir. Biz bir sıra, deyək ki, böyük bir kütlə sahibkarlıq subyektlərinin qeydiyyatını nəzərdə tutmuşuq qanundakı. Nəticədə subyekt qeydiyyata necə? Sadəcə müraciət etməklə, yəni hər hansı bir təsdiq qiymətləndirmə prosedurundan keçmədən avtomatik olaraq qeydiyyata alınması mümkündür. Bugünkü gündə qanunvericinin tələbi ondan ibarətdir ki, hər bir subyekt mütləq qiymətləndirilərək qeydiyyata daha alınır. sonra. Bəli, daha sonra. Yalnız bəzi yüksək risk qrupuna aid olan obyektlər, bu da risk yanaşmasını göstərir. O risk qrupuna aid olan obyektlərin qiymətləndirilməsi həyata keçirildikdən sonra təsdiq edilməsi nəzərdə tutulmuşdur. Daha sonra idxal ixracatı, məsələn, risk yanaşmasını biz necə vurğulaya bilərik? Məsələn, bugünkü gündə ölkəyə idxal olunan məhsulların nəzarəti sınaqlar, tədqiqatlar nəticəsində aparılır. Lakin yeni yanaşmaya əsasən, risk əsaslı yanaşmaya əsasən, məhsulların risk səviyyəsindən asılı olaraq üç formada idxal zamanı nəzarət edilir. Bu sənəd nəzarəti, eynilik nəzarəti və fiziki nəzarət. Sənəd nəzarəti nədir? Biz sadəcə həmin belə deyək, aşağı riskli məhsulların sənədlərini yoxlamaqla, onların müəyyən hüquq-mühafizə sənədlərini onları aşağı riskə aid olduğunu nəzərə alaraq əlavə yoxlamaya cəlb edilmədən ölkəyə idxalına icazə verir. Sadəcə bir mərhələdə. Bəli, bir mərhələ. İkinci mərhələ eynilik nəzarəti. Artıq burada biz həmin hüquq-mühafizə sənədlərinə mal parçasının eyniliyini müəyyən edəcəyik. Nəticədə yəni məhsullarla sənədlər əgər belə deyək də eynilik təşkil edərsə də yenə də fiziki nəzarətə keçmədən biz onları ölkəyə idxalına icazə verəcəyik. Yalnız yüksək risk qrupuna aid olan məhsullar nəzarət cəlb olunacaq. Fiziki nəzarətdə nədir? Həmin məhsullarda nümunələr götürüləcək, onların laborator sınağı aparılacaq və yaxud da ki, daşındığı nəqliyyat vasitəsinin temperatur rejimi yoxlanacaq və bilavasitə orada fiziki bir nəzarət tədbiri keçiriləcək. Aydın Dəli müəllim, təşəkkür edirəm ətraflı izah üçün. Düşünürəm ki, bu yanaşma dövrün tələbidir artıq və buna keçmək beynəlxalq cəhətdən də lazımdır. Yeni qanunda biz həm də qida təhlükəsizliyi reyestrinin yaradılacağını görürük. Ümumiyyətlə, izləyicilərimiz üçün də yəqin ki, maraqlı olar. Bu reyestr özündə hansı məlumatları əks etdirəcək və bu reyestrin olması həm sahibkarlara, həm istehlakçılara hansı töhfələr verəcək? Qida təhlükəsizliyi reyestri demək olar ki, bütün qida təhlükəsizliyi sistemi üzrə görüləcək işləri özündə edəcək. Əsas olaraq, daha öncə qeyd etdiyim kimi, subyektlərin və obyektlərin qeydiyyatı və təsdiqi həmin reyestr edəcəksiniz. Və bu bütün istehlakçılar üçün həmin məlumat kommersiya və vergi sirləri çıxmaqdadır. Və həmin reyestrə daxil olan istehlakçı artıq müəyyən edə biləcəkdir ki, bu subyekt, bu belə deyək də sahibkarlıq subyekti bizim qeydiyyatımızdan keçib ya yox. Artıq qeydiyyatdan keçmiş subyekt sözsüz ki, belə deyək də bizim nəzarətimizdədir, əmin nəzarətdən keçmiş bir subyekt hesab olunur. Ona görə bir növ əminlik yaradacaq. Digər reyestrdə öz əksini tapacaq təsisatlardan biri də məhsulların qeydiyyatına bağlıdır. Bizdə bir sıra məhsulların qeydiyyatı nəzərdə tutulub. Bu yeni növ qida məhsullarıdır, təbii mineral sulardır, yem məhsullarıdır, genetik modifikasiya olmuş yem məhsullarıdır, qida əlavələridir və bioloji aktiv qida maddələridir. Bu məhsulların dövrəyə buraxılmazdan öncə mütləq qeydiyyat olunacaq və o qeydiyyatdan keçdikdən sonra reyestrdə öz əksini tapacaq.
Bu reyestrin digər bir halı, eyni zamanda təhlükəli hallarla bağlı bir reyestr aparılması nəzərdə tutulur. Bu nədir? Yəni, məhsulun təhlükəli olmasına səbəb olacaq halların reyestri. Artıq istehlakçılar və istehsalçılar, sahibkarlar hər hansısa bir məhsulun istehsalını hazırlaşanda və yaxud da onun istehlakı zamanı reyestra daxil olub və bu məhsulun, məsliyyə ki, şərti olaraq və hansısa bir süd məhsulunun təhlükəli olması üçün hansı hallar mütləq olmalıdır? Yəni, onu təhlükəli edən hallar nədir? Onu müəyyən etmiş olacaq. Eyni zamanda reyestrdə öz əksini tapacaq konkret hallar üzrə məlumatlar, yəni konkret bir təhlükəli hal olursa, o hallar həm reyestrdə istehlakçılar üçün bu xüsusi önəmli bir Elbette. məlumatdır ki, artıq biləcək bazarda olan hansı məhsul onun rastına gəlirsə, onun təhlükəli olmaması həm reyestrdə Yəni bu bunu məlumatların əl çatan olması təbii ki, həm istehlakçının, həm də bir növ sahibkarın özünü də, bəli. yəqin ki, özləri sahibkarlar da özləri əməkdaşlıq elədiyi müxtəlif sahibkarlar var. Həmin reyestr vasitəsilə öyrənə biləcəklər ki, mənim əməkdaşlıq eləməyi hazırlaşdığım, planlaşdırdığım sahibkarın özünün bir qeydiyyatı var mı, qida təhlükəsizliyi reyestrində var Bəli, mı? bəli. Siz az əvvəl bir bioloji aktiv qida maddələri qeydlədiniz. Bu səhvən olsa daha əvvəl bioloji fəallığa malik qida əlavələri adlandırdığımız maddələrin yeni redaktədə olan halıdır. Bir də qidaların zənginləşdirilməsi ifadəsini biz qanunda görürük. Ümumiyyətlə, qidaların zənginləşdirilməsi deyəndə nə nəzərdə tutulur və hansı tələblərə cavab verilməlidir ki, bu yeni qanuna görə o zənginləşdirilmiş qidalar hesab olunsun? Məhsulların zənginləşdirilməsi, bu əslində bizim qanunvericiliyə yad olan bir təsisat deyil. Mən nümunə kimi deyə bilərəm ki, bizdə ölkədə qüvvədə olan duzun yodla zənginləşdirilməsi Bəli. haqqında qanun var. Yəni, həmin zənginləşdirmə prosesidir. Sadəcə bu qida təhlükəsi haqqında qanunda öz əksini tapması məqsədi odur ki, yəni yalnız duzun yodla zənginləşdirilməsi deyil, bugünkü dövrün tələbi onu belə deyək, gözləyir ki, biz müəyyən məhsulları, müəyyən xəstəliklərin profilaktikası olan qarşısının alınması zənginləşdirilməsi lazım. Məsələn, nümunə kimi deyim, məsələn, vitamin D çatışmazlığı. Biz vitamin D çatışmazlığının qarşısının alınması üçün agentlik qərar qəbul edə bilər ki, yəni süd məhsulu, misal gətirək, süd məhsulunu vitamin D ilə zənginləşdirilməsi barədə qərar qəbul. Nəticədə süd məhsulunun istehsalçısı həmin məhsulu istehsal etməmişdən öncə, yəni o artıq bilir ki, bu məhsulda vitamin D-nin miqdarı minimum bu qədər olmalıdır və istehsal zamanı həmin vitamin D-nin miqdarını təmin etməlidir. İstehlak zamanı həmin vitamin D-nin qəbul etmiş oluruz və bu da bizə o D çatışmamazlığı, vitamin D çatışmamazlığı xəstəliyinin qarşısını almasına imkan yaratır. Artıq belə düzgün anladığımda bu təcrübə var. Sadəcə bu bir neçə qida məhsulları yox, başqa qida məhsullarına da artıq öz əksini tapa biləcək. Bu qanun ona icazə verəcək. Bəli, həm daha sadələşmiş prosedurlarla, həm burada xüsusi önəmli bir hal odur ki, zənginləşdirilmənin artıq qaydası olacaq. Yəni, hansı Bir tənzimləmə maddələrlə, bəli, olacaq. maddələrin hansı formada o, belə deyək də, həmin qida məhsulları da zənginləşdirilməlidir. Onun, belə deyək, texniki normativ hüquqlara hazırlanacaqdır və hər bir hal üçün, o da ki, dövrün tələblərindən asılı olaraq, yəni hansı xəstəliyi biz bugünkü gündə qarşısına almalıyıq sualına cavab verilməlidir ki, ondan sonra da həmin zənginləşdirmə maddi qərar qəbul edilsin. Aydındır, Əli müəllim, təşəkkür edirəm. Qanunda bəzilərinə yad ola biləcək bir HASS sistemi biz görürük, amma biz HASS sistemi ilə bağlı qısaca bir araşdırma eləyəndə görürük ki, bu beynəlxalq təcrübədə ən çox istifadə olunan mexanizmlərdən biridir. Və qanunda bizi deyir ki, Azərbaycanda, ölkəmizdə qida subyektləri müəyyən müddətlər tanınacaq ki, bu sistemə keçsinlər. Təbii ki, bu sistemə keçmək sahibkarlara müəyyən xeyirli tərəfləri olacaq. Danılmazdır. Mən istərdim bu HASS sistemi haqqında qısaca olsa məlumat verəsiniz və sahibkarlara nə kimi töhfələr olacaq onlardan danışaq. Tam düzgün vurğulayırsınız ki, HASP sistemi beynəlxalq səviyyədə tanınmış bir standartdır. Yəni HASP sisteminin tətbiqi nəticədə bizə nə verəcəyi sualı ortaya çıxırsa, sözsüz ki, biz həmin əvvəla onu qeyd edim ki, belə bir yanaşma mövcud idi. Yəni sanki məhsulun təhlükəsini yalnız nəzarət orqanı cavab verir. Bu çox yanlış bir yanaşmadır. Məhsulun təhlükəsini ilk növbədə Sahibkar özü. sahibkar özü, istehsalçı, emalçı və s. Yəni hər mərhələnin öz sahibkarı ilk Daha növbədə dəqiq özü başlayalım. cavab verir. HASP sisteminin tətbiqi bizə nə verəcək? Biz o sistemi tətbiq etməklə nəticədə
o kritik nöqtələri müəyyən edəcəyi və təhlükənin qarşısını artıq daxili nəzarət sistemi vasitəsilə ortaya çıxaracaq. Təhlükə yaranmamış, artıq onun qarşısını alırlar. Artıq onun qarşısını almış olacaq sahibkar tərəfindən və HASP sistemi tətbiq olunmuş müəssisədə istehsal olunan məhsulun təhlükəli olması mümkün deyil. Çünki yəni tam riayət eləsə sözsüz sistemin tələblərinə. Çünki o sistemin məqsədi də odur ki, vaxtında onların belə deyək də qarşısını almaq və olsa da belə təhlükə o bazarın çıxmağının yol verilməzliyini təmin edəcək bir sistem. Keçid Bəli, müddəaları ilə nə qədər bağlı müddət? məsələni vurğulayım. Keçid müddəalarında xüsusi olaraq vurğulanır ki, biz də bildiyiniz kimi sahibkarlıq subyektlərinə kateqoriyalara bölünür. O keçid Mikro müddəalarında sahibkarlıq, makro bəli, sahibkarlıq. kiçik və orta sahibkarlara münasibətdə 4 il müddət müəyyən olunmuşdur. İri sahibkarlara münasibətdə 2 il müddət müəyyən olunmuşdur. Ki, bu o demək deyil ki, sahibkarlar yalnız 2 ildən sonra bu sistemin qurulmasına başlamalıdır. Xeyr, qurulma artıq belə deyək ki, qanun inşallah ki, qəbul edilərsə, artıq o istiqamətdə aparılmalıdır ki, sistemə doğru gedirik və artıq 2 ilin tamamında iri sahibkarlara münasibətdə o tələb öz qüvvəsini almış olacaq. Aydındır Əlim. Bir de biz qanunda qida məhsullarının izlənməsinin yəni bağlı müddəaları görürük. Bu izlənmə az əvvəl dediyiniz yəni HASP sistemi artıq sahibkarın üzərində mən belə başa düşdüm ki, müəyyən həm də cavabdehliyinə yanaşı öhdəliklər qoyacaq. Yəqin ki, bu qidaların izlənməsi də müəyyən sahibkarlar üzərində öhdəliklər qoyacaq. Bu öhdəliklər nədən ibarətdir? Məhsulların izlənməsinin məqsədi əsas ondan ibarətdir ki, yəni bir məhsulun təhlükəsiz olması üçün həmin məhsulun hər mərhələsindəki aparılan bir iş, bir proses təhlükəsiz olmalıdır. Bunun üçün də mütləq izlənmə var. Yəni məhsul hardan prinsipimiz nədir? Tarladan süfrəyə. Bəli. Yəni o tarladan süfrəyə dək izlənməni təmin etmək üçün sahibkarlar üzərinə də müəyyən vəzifələr həmin izlənməni təmin etmək üçün onlar müəyyən sənədləşməyə malik olmalıdır, müəyyən sistemlərə malik olmalıdır. Yəni, məhsulu hardan əldə etmişəm, hara vermişəm sualına cavab verə bilsin. Bəs bu izlənmənin biz həm də görürük ki, qanunvericilikdə təhlükəli qida məhsullarının, yem məhsullarının yığışdırılması ilə bağlı məsələlər var. Bu izlənmə bizə həmin məhsulların yığışdırılmasında da müəyyən dırnaqarası kömək edəcəkmi? Bu proses necə Sözsüz tənzimlənəcək? ki, bilavasitə əlaqəlidir. Yəni biz yığışdırılma məsələsinə toxun. Yığışdırılma məsələsi vurğulayım ki, nədir? Bəli, Daha cavab sonra onu verirsiniz. əlaqələndirim izlənmə məsələsində. Deməli, bizdə qanunda müəyyən olunub ki, bəzi təhlükəli hallarda, yəni xüsusi olaraq onu vurğulayım ki, məhz təhlükə riski olduğu halda məhsulun geri çağırılması və yığışdırılması. Geri çağırılma sahibkarın subyekti tərəfindən, özü tərəfindən icra olunan bir əməliyyatdır. Bu mümkün olmadıqda, yəni belə deyək ki, icrası təmin edilmədikdə artıq orqan tərəfindən, nəzarət orqanı tərəfindən həmin məhsulların yığışdırılması yəni bazarda sözsüz ki, ilkin məqsəd odur ki, bazara təhlükəli məhsul çıxmasın. Deyək ki, çıxdı, həmin məhsulun bazardan yığışdırılması təmin. Bunu da təmin etmək üçün həm sahibkar özü, həm nəzarət orqanı bilməlidir ki, həmin məhsul haradadır. Yəni onun izlənməsi bilavasitə təhlükənin qarşısının alınması ilə əlaqəlidir. Aydın dəlməlim. Onda ilkin növbədə bunun geri çağırılması təmin olunacaq. Əgər sahibkar tərəfindən geri çağırılma olmasa artıq burada agentliyin nəzarət hissəsi Bəli. dediğimdə meydana çıxacaq. Bir də az əvvəl azca da olsa məlumat vermişdik biz. Qida məhsullarından təmasda olan bu material və məlumatlarla bağlı. Mən istəyərdim oranı biraz daha açaq. Biz burada yeni yanaşma tam olaraq nəyi nəzərdə tutur və buna təcrübədə necə əməl olunacaq? Təmasda olan material və məmulatların təhlükəsinin təmin edilməsi. Sözsüz ki, yalnız onların belə deyək də, təmas zamanı deyil, onların istehsalı və emalı zamanı aparılmalıdır. Yəni, əsas məqsəd burada nədir? Təmasda olan materialın tərkibində olan maddələr gərək təhlükəsiz olsun ki, təmas zamanı miqrasiya baş verməsin. Yeni yanaşma ondan ibarətdir ki, belə deyək də, bu təmasın baş verməsinin qarşısını almaq ilk növbədə. Baş versə də belə artıq qida məhsulu deyək ki, təhlükəlidir. Həmin qida məhsulunun bazara çıxmasını qarşısı almaq təmin etməlidir. Yəni bu qanunun məqsədlərindən də biri odur ki, bu baş verməsin. Təşəkkür edirəm Əlməlim. İzləyicilərimizdən bir sual daxil olub istəyirəm, onu səsləndirim. Aynur xanım soruşur ki, hər hansı bir məhsulun təhlükəli olub olmaması ilə bağlı məlumatı istehlakçılar əldə edə biləcəkmi? Bu proses necə tənzimlənəcək? Səhv etmirəmsə siz az əvvəl reyestrdə Reyestr məlumat verdiniz. məlumatı. İstəyirsiniz onunla bağlı
Aynı xam ola bilər, qaranlıq qalan Bəli, məkanlar olsun. qanunda nəzərdə tutulub təhlükəli halların reyestrinin aparılması və həmin reyestrdə artıq istehlakçılar təhlükəli hallar barədə məlumat əldə edə biləcəklər. Yəni bir məhsul təhlükəlidirsə, həmin məlumat bütün həmin reyestrdə öz əksini tapacaqdır. Sözsüz ki, reyestrdə öz əksini tapan məhsullar təhlükəli hesab olunur. Aydındır. Təşəkkür edirəm Əli müəllim. Bizə ayrılan bu həftəlik vaxtın sonuna gəldik. Əli müəllimə iştirak üçün təşəkkür edirik. Xatırladaq ki, bu gün biz Agentliyin Hüquq Kadr və İcraiyyə Nəzarət Şöbəsinin müdiri Əli Nəbiyevlə birlikdə qida təhlükəsizliyi haqqında qanun layihəsində hansı yeniliklər öz əksini tapıb onları da müzakirə elədik. Xatırladım ki, qanun birinci oxunuşda artıq qəbul olunub. Növbədə ikinci və üçüncü oxunuşlardır ki, Milli Məclisin növbəti plenar iclaslarında artıq bunlar planlaşdırılır. Biz ayrılan vaxtın dediyimiz gibi sonuna gəldik. Təşəkkür edirik. Növbəti buraxılışlarda görüşənə qədər sağ olun.